Naxçıvan Müəllimlər İnstitutunda Yeni Azərbaycan Partiyasının gənc partiya üzvləri ilə görüşü keçirilib. Naxçıvan Müəllimlər İnstitutunun rektoru Azad Novruzov Muxtar Respublikada təhsilin inkişafı istiqamətində görülən işlərdən danışıb. İnstitutda yaradılan müasir tədris şəraitinin gənclərin savadlı kadr kimi yetişməsində mühüm rol oynadığını qeyd edib. Gənclər və İdman Naziri Ramil Hacı Muxtar Respublikada gənclərin iş istiqamətində nazirlik tərəfindən görülən işlər barədə məlumat verib. Dedib ki, nazirlik Muxtar Respublikada gənclərlə iş sahəsində müvafiq istiqamətlər üzrə bir çox layihə və tədbirlər həyata keçirir. Qeyd olunub ki, bu tədbirlər sırasında gənclərin vətən Vətənpərvər ruhda tərbiyəsi əsas üstünlük təşkil edir. Belə ki, yeniyetmə və gənclərdə vətənpərvərlik və vətəndaşlıq hisslərinin yüksəldilməsi, tariximizin unudulmaması və gələcək nəsillərə çatdırılması məqsədi ilə gənclərin vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə görüşləri təşkil olunur. Gənclər arasında hədəf atış təlimi, vətən naminə hərbi idman oyunu, zəfərə gedən yol və 44 günlük müharibə devizi altında intellektual oyunlar keçirilir. Həmçinin Azərbaycan tarixində müstəsna xidmətləri olmuş şəxslərin ölkəmizin ərazi bütövlüyü uğrunda şücaət göstərmiş döyüşçülərin, o cümlədən milli qəhrəmanların gənclər arasında tanıdılması məqsədi ilə könüllü gənclər tərəfindən qəhrəmanlar unudulmur adlı video çarxlar hazırlanır və sosial şəbəkələrdə paylaşılır. Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatının icra katibi Anar İbrahimov bildirib ki, hazırda təşkilatda 57.950 nəfər partiya üzvü birləşib. Cari ildə partiya sıralarımıza 1237 nəfər yeni üzv qəbul olunub ki, bunların da 1103 nəfəri gənclərdir. Onların da 759 nəfəri Muxtar Respublikamızın ali təhsil ocaqlarında təhsil alan tələbələrdir. Ümumi üzvlərin isə 41%-ə yaxını gənclərdir. Bu rəqəm onu göstərir ki, gənclər indiki siyasi iqtidara inanır və onun siyasi təşkilatı olan Yeni Azərbaycan Partiyası özünün siyasi və ictimai faydasının əsas vasitəsi kimi görür. Anar İbrahimov deyib ki, bugün Muxtar Respublikada hər bir rayonda və şəhərdə, eyni zamanda ərazi prinsipi üzrə hər bir kənddə və qəsəbədə partiyamızın yeri qurumları fəaliyyət göstərir. İqtidar partiyası kimi Naxçıvanda həyata keçirilən hər bir tədbir, təşəbbüs, siyasət də bu partiyanın adı ilə bağlıdır. Hazırda Muxtar Respublikanın parlamentində 41, bələdiyyələrin mütləq əksəriyyətində Yeni Azərbaycan Partiyası üzvləri, o cümlədən gənc partiya üzvləri təmsil olunur. Eyni ilə bu siyasəti bilavasitə həyata keçirməklə məşğul olan hökumət partiyamızın üzvlərindən ibarətdir. Onların da bir neçəsi partiyada fəaliyyətə başlayan siyasi və ictimai işlərdə yetişmiş gənc rəhbərlər tərəfindən idarə olunmaqdadır. Bu mənada Yeni Azərbaycan Partiyası həm də bir siyasi məktəbdir. Bugün Muxtar Respublikadakı Yeni Azərbaycan Partiyasının üzvü olan gənclərimizdən 3589 nəfəri tələbədir. Əlbəttə, bu böyük potensialdır. Bizim məqsədimiz bu potensialdan istifadə edərək Muxtar Respublikamız, ölkəmiz üçün gələcək nəsil vətəndaşını yetişdirmək, eyni zamanda gəncliyə açıq olmaq, onunla bir yerdə olmaqdan ibarətdir. Tədbirdə institutun tələbəsi, gənc partiya üzvü Bəhriyə Əhmədovanın çıxışı dinlənilib. Gənc partiya üzvlərinə vəsiqələr təqdim olunub. İnstitutun ictimai və təhsil işlərində fərqlənən gənc partiya üzvləri mükafatlandırılıb. Sonra tədbir bədii hissə ilə davam edib. Mədinə Rəhimli, Şövkət Kərimli, Nifti İbrahimov, xəbərlər.